Salam əziz izləyicilərimiz, biz hal-hazırda Beyləqan rayonu Ürənqala kəndindəyik. Bugün Dadaşzadə Kənan, qəhrəman şəhidimiz, dəyərli qardaşımızın il dönümüdür. Keçən bu vaxtı şəhid olduğu gündür. Gəlmişik qardaşımızın ailəsini ziyarət edək və onun şəhadət günü onun ailəsinin əzizlərinin yanında olaq. Mən Dadaşov Elman Hüseyboğlu, Şəhid Dadaşzadə Kənanın atasıyam. Bugün mənim üçün ikinci dəfə ən ağır gündür. Bugün mənim oğlumun il dönümüdür. Dünən şəhid olub, bugün dəfin olunub. 30 günü dəfin olunub. Mən bilirəm ki, oğlum vətən uğrunda, torpaq uğrunda şəhid olur. Və bir qəhrəman atasısınız. Bəli. Qarşınızda baş əyirik. Allah sizə səbir versin. Allah sizə gözün versin. Sağ olun. Kənan mənim qardaşım oğludur. Biz həmişə onunla fəxr eləmişik. Bugün də onun belə vətənpərvər, ürəyi təmiz, vətənə qarşı, devlətə qarşı olan o təmiz mühəbbəti bizi həməşə başımızı uca edəcəkdir. Biz həməşə ondan fəxr edəcəyik. Mən bildiyiniz kimi Dadaşzadə Kənanın böyük qardaşı günkü gün bir ili tamam olur. Kənan yoxdur aramızda, yanımızda. Bizim üçün nə qədər qürur verici olsa da bir o qədər də çətindir, ağırdır. O yoxluğu, ona öyrəşmək biraz çətindir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Siz də çox sağ olun, gəlirsiniz, xatırladırsınız şəhidləri, unutmağa qoymursunuz. Allah sizdən də razı olsun. Allah cəmi şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahu Teala cəmi şəhidlərimizin məqamlarını ali və uca eləsin inşallah. Allahu Teala şəhid ailələrinə özü səbr əta eləsin inşallah. Yaralı hərbiçilərimizə, sağlamı itirmiş qazilərimizə Allahu Teala Şafi ismi hörmətinə şəfayı acil nəsib eləsin inşallah. Əgər biz bu günləri fəxr eləyirik, iftixar eləyirik ki, biz qələbə qazanmışıq, bir millət kimi iftixarımız var ki, biz düşmən üzərinə qələbə qazanmışıq, bunların hamısı o şəhidlərin qanı, qazilərimizin canı hesabındadır. Allahu Teala bir daha xalqımıza şəhid deyib gözyaş tökdürməsin. Allahu Teala dövlətimizin bayrağını hər zaman uca eləsin. Hansı dövlətlər ki, bu millət üçün, bu xalq üçün məkirli tədbirlər qurur, məkirli planlar qurur. Allahu Teala onların o planlarını öz başlarına salsın inşallah. Allah hər zaman
dövlətimizi istər iqtisadiyyatda, istər siyasətdə bundan sonra da qalib sözün ötçünəsin inşallah. Hansı dövlət qudrətlidirsə, hansı dövlətin belə deyə iqtisadiyyatı möhkəmdirsə, qalib qazanırsa döyüşlərdə, o dövlətin vətəndaşları da başqa dövlətlərdə hörmətli olur, sözü ötkün olur. Allah xalqımızı hər zaman sözün ötkün eləsin inşallah. Allah hər bizdən razı olsun. Allahu Teala bu cəmi ki yığışmışız bura, şəhidimizin il münasibətində, şəhadət gündə, şəhid ailələrin tək buraxmamışız. Allah sizin hər bizdən önlərinizə qəriq rəhmət eləsin inşallah. Allah hər bizdən razı olsun. Biz bu günləri bu torpaqda yaşamağımız bu şəhidlərin hesabınadır. Allah onlara rəhmət eləsin, qazilərimizə Allah şəfa versin. Biz bu Qarabağlıyıq demək, bizim haqqımız yox, deyək Qarabağ. Bütün Qarabağı Lənkərandan, Quba Xaçmazdan, Qarabağı tanımayanlar Qarabağ aldı bizə verir. Onların ruhu qarşısından başlayıram. Allah onların hamısını rəhmət eləsin. Mən bu günlər bu torpaqda o dağlara baxmam, Qarabağlıyıq, o dağlara baxmam utanırdım mən. Ona görə ki, buradan buraya get torpağımızı ala bilmirik. Amma onlar qanın tökdü, get torpağımızı aldı verdi bizə. Allah onlara rəhmət eləsin. Allah onları, bütün övlətlərin, qohumların hamısını səbir versin. Mustafayev Sənan, Nizami oğlu, Beyləqan rayonundanam. Kəlbəcər Suqovşan uğrunda döyüşlərdə qatılmışam. Orada yaralanmışam, qazi olmuşam. Allah şəhidlərimizə rəhmət eləsin. Kənan, digər şəhidlərimizə rəhmət eləsin. Onlar vətən uğrunda canlarından keçdilər. 30 illik həsrətə son qoydular. Azərbaycanla ayağı dəyməmiş, 30 ildir Azərbaycan ayağı dəyməyən torpaqlarımızı düşmən tapdağından azad etdilər. Onların ailələrinə səbr arzulayıram. Valideynlərin başında baş əyirəm. Allah rəhmət eləsin hər birinə. Oğul düşmən çəpəlidir. Oğul vətən süpəlidir deyib babalarımız. Həmişə vətənin dar günündə onun say seçmə mərd igid oğulları silaha salınıb vətənin müdafiəsinə qalxıblar. Bu həmişə belə olub. Dünən də belə idi, bu gün də belədir, sabah da belə olacaq. Çünki vətəni qorumaq, ananı qorumaq, vətəni qorumaq namusuz şərəfi, vicdanı qorumaqdır. Böyük Türk şairinin təbirincə desəm, torpaq uğrunda ölən varsa vətəndir. Vətən uğrunda ölənlər Tanrı dərgahında ən ali məqama layiqdirlər. Çünki İstəsən də belə Allahın izni olmadan şəhid ola bilməzsən. Şəhidlər Allahın sevib seçdiyi ən əziz bəndələridir. Allah bütün şəhidlərimizi rəhmət eləsin, valideynlərinə səbir versin, qazilərimizə can sağlığı versin. Deyir, oğul doğulmaq qismətindir, şəhid olmaq çətindir. Oğlan bir ailənindir, şəhid bütöv millətindir. Bütöv millətin oğlu olan şəhidlərimizə ulu Tanrıdan rəhmət, ailələrinə can sağlığı səbir diləyirəm Allahdan. Sağ olun. Birinci il dönümüdür. Oğlum əskəri xidmətləydi, 3 ay qalmışdı gəlməyə. Bu 44 günlük müharibədə hamı kimi mənim də balam iştirak elədi. Bütün şəhidlər mənim balamdır, hamısı mənim Kənanımdır. Mən Kənanın yolunu gözləyirəm, elə hey mən gözləyirəm ki, balam nə vaxtsa gələr. Düzdür, bütün şəhid analarım. Bir gözü gülür, bir gözü də ağlayır. Ağlayırıq, bu cürə igid balalarımızı itirmişik. Gülürük ki, 44 günlük ərzində bütün şəhidlərimiz, igid balalarımız, Ali Başkan komandamız, İlham Əliyev cənabların o dəmir yumruğu ətrafında birləşərək torpaqlarımızı, işğal olmuş torpaqlarımızı 30 il ərzində işğal olmuş torpaqları 44 gün ərzində azad elədilər. Bax, o yüzden analarda bir təsəlli var ki, övladlarımızın bax, qürur üstə deyə bilir ki, bax, bizim belə balalarımız var. Tək mənim Kənanım deyir, 3000 şəhidin anasıyam mən.
Mən buna fəxr edirəm ki, belə balalarımız var. Özləri öz... Əlbəttə ki, hər kəs bilir ki, bizim balalarımız hər şeyi ailə tərbiyəsindən götürür. Onların ağlı, dərəkəsi, davranışı əlbəttə ki, ailədən götürür. Mən onu o qədər gözəl tərbiyə eləmişdim ki, bugün mən onunla qürur hiss edirəm ki, qürur hiss duyuram ki, mənim belə bir balam var. 27-si gün müharibə başladı, heç kəs deməmişdi ki, müharibə başlayıb, evdə televizor keçirmişdilər, kanal dəyişmişdilər, qonum-qonşu heç kəs demir. Çünki mən bilirdilər ki, mənim oğlum əskərlikdədir, o acını mən hər gün danışırdım, amma müharibə müddətində 29-u günü, axırıncı dəfə atası ilə danışdıq, 27-28-i, 29-u mənlə danışdı, ana necə sən, nə edirsən, dedim, oğul yaxşı, bildirmirdilər. Axırıncı sözü oldu ki, ana özünə müqayət ol. Mən o qədər ondan arxan edim ki, özü post komandiri idi. Hələ ki, oradan biz iləyi axtarırıq ki, nəsə, uşaqdan bir məlumat alaq. Tək-tək uşaqlar çıxır, iki qazi, onlar hospitalda yatırlar, hələ də ki, onlar yaxşı deyir, gəlmək istəyirlər, amma gələ bilmirlər. Hə, bax, belə... İnşallah görüşərik, onlarla danışaq. İnşallah, hə, inşallah. Qəhrəman bilmirəm. Qarşınızda baş edirik, Allah köməyiniz olsun, stresə səbir versən. Şəhidimizin dediyi kimi, elə sonuncu sözü kimi, özünüzdən müqayət olunarsan. Çox sağ olun, Allah sizdən razı olsun. Sağ olun. Təmiz sağ olun, çox gözəl. Allah sizdən razı olsun, qurban sənə. Çox sağ olun. Rəssam Kazımın Suğra Kəbirli kəndindəndir. Özü dedi ki, çəkib anamıza hədiyyə edəcək. Çox sağ olun, çox sağ olun. Allah sizdən razı olsun. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Onlar bu ölkənin qəhrəmanlardır, qürur mənbəylərimizdir, yerləri cənnətdir. Mən öz şəhid əmim Salih Əsədov, şəhid Salih Əsədovun qardaşı Barçevş Əsədov Kamilin qızı Elnur Əsədova. Mən bugün öz əmim səsləndirəcəyim şeiri şəhid əmimə həsr edirəm. Unudulmur sənin əziz xatirən, nə tez keçdi zaman, bax dəmi, sən gedən gündən dərin yaralar açıldı bizim qəlblərimizdə. Şəhidlik ən böyük uca zirvədir. Sən bu zirvəyə qovuşdun əmi. Bilməzdim həyatdan belə tez gedəcəksən. Kaş belə vidasız getməzdin əmi. Şəhid Salih Əsədov dediklərində qürurla, iftiharla anırıq səni. Sənin yadigar qoyub getdiklərindən baxdıqca təsəlli alırıq əmi. Şəhid yazan öqəyə yerləş bəri. Qapartmayın şəhid adlı yarama, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinəm ya ağlayam, adını tarixə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Allah şəhidlərimizə rəhmət eləsin, şəhidlərimiz bizim üçün həqiqətən an bir yeridir. Şəhidlər bizim üçün ikinci peyğəmbərlərimizdir. Allah şəhid ailələrinə, ailələrinə, övladlarına səbir versin. Həqiqətən də fəxr eləməli bir fəxirdir ki, övlad şəhid olmaq üçün öldürməmiş şəhid olmaq yox. Öldürüb şəhid olmaq bizim hər birimizin arzumuzu idi. Bu qardaşlarımız da o cür zirvələrə ucaldılar. Şəhidlər ağası İmam Hüseyindir. Onun üçün də başınızı hər zaman dik tutun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah sizə şəfa versin. Sağ olun. Allah sizə şəfa versin. Siz də bizim evlatlarımızın, şəhidlərin qardaşısınız bala. Mən də fəxr edirəm ki, mənim balamdan sonra mənim bu cürə qazi balalarım, Kənanın arxasında duran qardaşları var. Allah sizi qorusun, cəmi şəhidlər, Allah rəhmət eləsin, qazi balalarıma şəfa versin. Allah sizdən razı olsun. Bizim hər birimizin vardır. Mən bir Kənanımın yox, cəmi 3000 şəhidin anasıyam. Mən bundan fəxr edirəm ki, mən bundan sonra devlətin anasıyam, bu cür qazi balalarımın anasıyam. Allah sizi qorusun, Allah, Allah sizə şəfa versin bala. Allah şəhidlərimizə rəhmət eləsin.
elimizin, obamızın ən körpə şəhidi Kənan Dadaşzadənin il dönümüdür. Keçən ilin dünənki günü, o birisi günü, anası onun yolunu gözləyirdi ki, o hərbi xidməti başa vurub, anasının yanına gələcək. Amma qismət belə gətirdi. O anadan doğulanda onun alnına şəhidlik yazılmışdı. Birinci kəndimizə gələn şəhid Kənan Dadaşzadədir. Ruhu şad olsun. Ruhu qarşısında baş əyirəm mən onun. İkinci şəhidimiz Yalçın Dadaşzadədir. Onun da ruhu şad olsun. Onun da ruhu qarşısında baş əyirəm. Üçüncü gələn şəhidimiz Hüseyin Quliyevdir. Onun da ruhu şad olsun. Onun da ruhu qarşısında baş əyirəm. Analarının qarşısında baş əyirəm. Bütün xalqımın, Azərbaycandakı nə qədər şəhidlər var. Bütün şəhidlərin qarşısında, ruhu qarşısında baş əyirəm. Analarının qarşısında baş əyirəm. Mən də bir ana olaraq, mən də üzr istəyirəm, mən də oğul anasıyam. Mən də ana olaraq istəyirəm ki, həmişə bu analara təskinlik verəm. Kənan bir deyil, Kənan 5-dir, 10-dur, bəlkə də 15-dir, 20-dir, biz bilmirik. Yalçın bir deyil, 5-dir, 10-dur, 15-dir, yenə bilmirik. Hüseynlər, Elnurlar, çoxdurlar. Allah analarına səbir versin. Azərbaycan xalqıma Allah səbir versin. Allah 27-si ki başladı ha o həmin o məşəqqətli günlər. O günləri bir də bizim xalqımıza yaşatmasın. Mən bütün dualarımda deyirəm, bütün namazlarımda həmişə dualar eləyəndə deyirəm, ya Rəbbim, sənə yalvarıram. Həmin günləri bir də bizim xalqımıza yaşatma. Allah bütün şəhidlərə rəhmət eləsin. Yerləri cənnət olsun. Onların valideynlərinin qarşısında baş əyirəm. Mən də bir şəhid anası olaraq Allah onlara qəni-qəni rəhmət eləsin. Nə deyir? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların yeri hamısı cənnətdir. Bütün şəhidlərimizin qarşısında baş əyirəm. Bütün şəhid analarına çoxlu-çoxlu səbir diləyirəm. Nə qədər çətin olsa da bir heylə şərəflidir. Allah səbir versin hamımıza. Vətən yolunda ölüflər, torpaq yolunda başımız ucadır, dikdir. Bütün anaların qarşısında yenə də deyirəm, baş əyirəm. Allah hamımıza səbir versin. Murada çatacağım, anacan başa sağ olsun. Sana yazmışım erizan, Anadolu gözü yaşamdan. Beni yer saldı düşman, bazım ile kardeşimden. Ele dembedem yanırdı, ama gülleler başımdan. Başımı seni uzattım, anacan başı sağ olsun. Anacan fərahim olsa, başım üstə gəlib amma. Gələ bilməsən də səbret, qəmi firqətində yanma. Balabaya qeyb vətəndə, toyu tanımı dolanma. Kimsənə yara çatdım, anacan başı sağ olsun. Hüsale yâre çattın, anacan başın sağ olsun. Sen gerinde kana battın, anacan başın sağ olsun. Dahımın murada çattın, anacan başın sağ olsun. Beni sen bu inkılabı anacan feda veripsen, yüreğin sefalı olsun, dilime sefa veripsen. Su sebebi dalınca dilden, balana dua veripsen. O da eşkimi çok
xaldan anacan başı sağ olsun. Sən gərimdə qanə batıyım, anacan başı sağ olsun. Anacan azıqla, asinəmi dağla, gələr mehdi qoymaz, bu qallar basın. Gözü və yaşın çox, üzümə tökməsən, qoyma düşmən bazın, anama dağlan. Göz alam yatma, topraqlar üstündə, duran o dildir, köllümü bir al. Anama xatir sən, səsimə bir səs ver, dur qollarım olur, boynuma bir saya. Bismillahirrahmanirrahim. Esselamu ala Hüseyin ve ala Aliyyimle Hüseyin ve ala evladı Hüseyin ve ala ashabı Hüseyin ve ala Seyyid-i Şahada Kerbal Hüseyin. Aziz kardeşimiz Kenan'ın ki il dönümüne gelmişik, təşrif buyurmuşuq. Allah şehidimizi ve onun simasında bütün şehidlerimizi başta İmam Hüseyin Ağa olmağının Kərbala şəhərlərlə məşhur eləsin. Ailəsinə Allahdan səbir diləyirəm, təsliyyət ərz eləyirəm. Ki sağ olsunlar, mən də bu Nurani Ali məclisə layiq görüb dəvət eləyiblər. Bizim də borcumuzdur bu məclislərdə iştirak eləmək. Şəhadət böyük zirvədir. Hamımızın bir amalı var, istəyirik ki, aqibətimiz yaxşı olsun. Şəhadətdən də böyük bir zirvə görmürəm. Şəhidin bir sözü var, şəhiddir. Peyğəmbər qonağıdırlar. Allah Quranda buyurur ki, şəhidlər ölməz. Onlar diridirlər, onlara Allah yanında ruzi verilir. Və şəhidlərimiz qiyamət günü 70 nəfərə şəfaət edir. Allahın verirəm, İzzət və Cəlalına o şəhidlərimizin də şəfaətin bizlərin üstündən bir nəsib eləməsin. Mən bir məsələni də nəzərinizə çatım ki, bir şəhidin övladı, atası girir yuxusuna, adı Rüqəyyə olur, o şəhidin balasının adı Rüqəyyə olur. Anasını ərz eləyir ki, mən atamı gördüm yuxuda, mənə dedilər ki, atan cənnətin 8-ci qapısındadır. Və uşaq aləmi röyada görür onu, gedir o 8-ci qapıya, deyir mən filan kəsin qızıyam, deyirlər atan cənnətin 1-ci qapısındadır. Ora get, qarşılayacaq səni və o uşaq gedir ora, deyir axı mənim atam buradaydı, bura deyirlər. Deyirlər yox, sən atan oradadır, gəlir soruşur, deyir mən filan kəsin qızıyam, deyirlər atan buradadır və o atasını görür, orada ərz eləyirlər Allahdan nida gəlir ki, və sənin atan cənnətin 8-ci qapısındadır və 1-ci qapıya düşüb şəhid dostlarını ziyarət eləməyə və ona 1-ci qapıda hansı şəhidlərdir o şəhidlər ki, şəhadətin cənnətin 8 qapısı var mərtəbə iləndir. Birincidə namaz qılmayan şəhidlərimizdir. Allah şəhidlərimizə rəhmət eləsin. Allah Peyğəmbər və Ali Peyğəmbərlə məşhur eləsin və şəhid analarımın əllərindən öpürəm, qarşılarında baş əyirəm. Mən də bir Qarabağ iştirakçısı olaraq istədim o zirvəyə ucalım, amma qismət deyilmiş. Həqiqətən də bizim bir amalımız var, ağam İmam Hüseynə qovuşmaq. Onlar qovuşdular, onlar şəhadəti sağlığında qazandılar. Allahın dəftərində onların adı yazılmışdı. Allah şəhadətləri mübarək eləsin. Allah səbir versin sizə. Təşəkkür edirəm. Çox sağ olun.
müharibəsinin kəndimizdən birinci şəhidi olan Dadaşzadə Kənan Elmanoğlunun anım gününə yığışmışıq. Dadaşzadə Kənan Elmanoğlu 01 iyun 2001-ci ildə Beyləqan rayonu Rəngana kəndində anadan olmuşdu. Orta məktəbin bir hissəsini burada və bir hissəsini Bakı şəhərində oxumuşdu və oradan da hərbi xidmətə getmişdi. 27 sentyabr 2020-ci ildə müharibə başlayandan bir gün sonra Suqovuşan istiqamətində beləcə də Talış kəndi istiqamətə gedən döyüşlərdə yiğitlik, fədakarlıq, qəhrəmanlıq göstərmişdi və döyüşlərin birində Talış istiqamətində o qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə yüksəlmişdi. Allah rəhmət eləsin, Allah şəhidlərimiz hamısına rəhmət eləsin. Bu günləri onun atası Elman müəllim öz vəsaiti hesabına onun xatirəsini əbədiləşdirmək üçün Ehsan bulağı o inşa etmişdi. Onun eyni zamanda onun da açılışıdır. O açılışda da siz iştirak edəsiniz. Fürsətdən istifadə edərək mən Beyləqan rayon icra hakimiyyətinin başçısı hörmətli Asim müəllimə söz vermək istəyirəm. Beyləqan rayonunda Respublikamızda ən çox şəhid verən rayonlar olduğuna görə həqiqətən də həddən artıq il mövsümləridir. Bugünkü gün Beyləqanırda 8-ci şəhid Örəngaladan olan şəhidin mərasiminə yaşmışıq və bir daha biz bir il bundan qabaq günlərimizə nəzər salsaq o günlərimiz heç vaxt yaddan çıxmayacaq. 27 sentyabrda başlayan vətən müharibəsi xalqımızın yaddaşında həkk olundu. Belə ki, Azərbaycan xalqı 30 il müddətində düşdüyü o bəladan, yəni özünün müstəqil torpaqlarının bir hissəsi zəbt olunmuşdu. Və onun ağrı acısını bütün Azərbaycan xalqı çəkirdi. Təkcə Qarabağ bölgəsindən məcbur köçkün olan sakinlərimiz deyil, bütün Azərbaycan xalqı bu acı günləri keçirirdi. Həqiqətən də o günləri yada salanda bir daha qəlbimizdə müharibənin gedişində deyirdik ki, ilahi bir bizə güc verdirən ki, bu müharibədə qələbə çalaq. Çünki bizim şəhidlərimiz var idi. O şəhidlərin qanı yerdə qalmaz. Ali Başkomandan Cənab Prezidentimiz İlham Əliyev cənablarının komandanlığı altında məğrur, igid, vətənpərvər evladlarımız öz canından keçdi və o bizim üçün əziz olan o torpaqları düşmən tapdağından azad edildi. Bir daha bugünkü gün Kənan evladımızın timsalında bütün Azərbaycan şəhidlərinə Allah rəhmət eləsin deyirəm. Yaxınlarına, əzizlərinə, eləcə də bütün Azərbaycan xalqına başsağlığı verirəm. Bir daha Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allahü amin. Allahumma salli ala Muhammad ve ali Muhammad. A'udhu billahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Allahumma ihdin lil-mu'minina wal-mu'minat wal-muslimina wal-muslimat al-ahya'i minhum wal-amwat bihaqqi Muhammadin wa alihi al-amsad wa bi-al-jama'i as-salawat. Allahumma salli ala Muhammad wa ali Muhammad. Bismillahirrahmanirrahim. O bütün şəhid analarının əllərindən ötürəm, onların qarşısında baş əyirəm. Pis öpürürsün əllərinizə. İkinci, şəhidlərimizin qardaşı olan qazi balalarımızın analarının əllərindən öpürəm. Onlar da bizim balalarımız kimi gözündən, qolundan, qıçından, öz torpağı uğrunda, vətən uğrunda, namusla, qeyrətlə çalışaraq işğal olmuş torpaqlarımızı
bax, məhz o uşaqların sayəsində, o gənclərimizin sayəsində alındı. Onlara da Allahdan can sağlığı arzu edirəm. Siz də çox sağ olun ki, öz tələbələrinizlə birlikdə uzaqdan əziyyət çəkərək, biz sizi Həlimə xanıma da öz təşəkkürümü eləyirəm ki, o sizi biz onun sayəsində tapmışıq. Çox doğru, çox sağ olun, Allah razı olsun. Çox sağ olun ki, əziyyət çəkib gəlmişsiniz. Daima bizim yanımızdasınız. O yüzden mən şəhidin anası olaraq sizə öz təşəkkürümü. Bütün şəhid analarının yanında bizim borcumuzdur bu işləri görmək. Hamıza minnətdaram, Allah razı olsun sizdən. Çox sağ olun. Anasıyam, ən yaxın dostu. Onlar bir yerdə böyüyüblər, bir yerdə məsələ dostluq ediblər. Ən yaxın dostu olur Kənan. Mən də bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Baş əyirəm onların qabağında. Bütün onların analarına səbr ver diləyirəm. Mən Hüseyn mənim oğlumdur. Kənanın da ən yaxın dostudur, qardaşıdır. Qardaş kimi olublar. Hüseyn müəyyən səbəblərə görə burada iştirak eləyə bilmir. Uzaqdadır, məsəl, amma ürəyi buradadır. O mənə dedi ki, ana xahiş edirəm, mənim əvəzimdən Kənanın məzarını get ziyarət elə, orada iştirak elə. Kənanın anasına səbir diləyirəm, Allah səbir versin ona, Allah amin, bütün qonumlarına səbir versin, bütün şəhidlərimizə də rəhmət eləsin, hamısının qabağında baş əyir. Beyləqan rayonu Bolsulu kəndinin şəhid Elnur Xəllovun anasıyam. Bütün şəhidlərə Allah rəhmət eləsin, məkanları cənnət olsun. Bütün şəhidlərin analarının qarşısında, valideynlərinin, onların ailəsinin qarşısında baş əyirəm bir şəhid anası kimi. Yenə Kənanın anasının əllərindən öpürəm, qarşısında baş əyirəm. Onun bugün il dönümüdür, orada iştirak eləyirik. Bizi bura gətirib tanıtdıranlara da onun təşəkkürümüzü bildiririk ki, bizi gətirib tanış eləyirlər. Allah rəhmət eləsin. Bunlar ki, bizim 30 illik həsrətimizə son qoydular. Allah yenə qəni-qəni bunlara rəhmət eləsin. Məkanları cənnət olsun. Biz hər vaxtı bizi başı yuxarı eləyiblər. Bizim alnımızdakı ləkəni götürüblər. Biz onlara ömür boyu borcluyuq. Kənan balamızın bulağının açılışına yığılışmışıq bu günləri. Allah valideynlərinə qəni-qəni, necə deyərlər, səbir versin, ölənlərə rəhmət diləyirik. Qabaqlarında baş əyirik, əllərindən öpürük. Biz bu 3000 şəhidin qabağında, hamısının qabağında, necə deyərlər, borcluyuq, borcumuz var. Onların sayəsində bu torpaqlarımız alındı, qabaqlarında baş əyirik. Çox sağ olun. Bugün biz Kənan Dadaşzadə, Dadaşzadənin deməli il mərasimindəyik, bulağın açılışındayıq. Biz Qədim Quran Araşdırma və Tədris Mərkəzi olaraq həmişə xalqımızın yanındayıq. Əlimizdən bir şey gəlir. Yalnız şəhid ailələrinə, şəhid analarının yanında toxdaqlıq verək. Deyək ki, siz tək deyilsiniz. Bu şəhid olan övladlar sizin təkcə övladlarınız deyildir. Allah rəhmət eləsin şəhidlərimizə. Böyük Məmməd Amin Rəsulzadə demişdir ki, əgər uğrunda ölən varsa vətəndir. Bir kərəm bayraq heç vaxt enməz. Çünki artıq mənim Azərbaycanım düşmənlər qarşısında heç vaxt söz götürmür. Dizini qoydu yerə. Prezidentimizin o dəmir yumruğunu onlar artıq gördülər. Biz artıq azad bir cəmiyyətdə yaşayırıq. Biz heç vaxt başqa bir ölkələrə gedəndə biz demirik artıq qaçqınıq. Qaçqınlıq statusu götürüldü. İnsanlar artıq öz yerlərinə qayıdacaqlar inşallah. Allah yenə deyirəm, şəhidlərimizə rəhmət eləsin. Bütün xalqımız, bütün insanlar şəhidlərin qanına borcludur. Şəhidlərin cavan canlarına borcludur. Bakıdan gəlmişəm imanla şəhid imam və Bəhramın atasıyam. Kənan balanın bu günləri il dönümüdür. 45 günün müharibənin acı xatirələri olsa da, amma şirin anları daha da yüksəkdir, qələbədir. Ayın 26-sında Cəbrayıl rayonunda olanda o balaların nə üstə, nədən ötürü doğrudan da döyüşdüklərin ondan anladım. Dağılmış Cəbrayıl rayonunun xaraba vilayətini görəndə o vilayətləri elə bir günə salmışdılar ki,
Bunda artık en büyük teselli oldu ki bizim evlatlarımız, ister İmam, Behram, Kenan, yani bütün 3000 şehit balalar bunun için o torpağları aldılar. 30 yıl içinde o torpağlar imdad isteyirdi. Elbette 91-92. Yılda da bizim şehitlerimiz oldu. 28 bine yakın şehidimiz oldu. Ama o dövrün de şehitlerimiz çok koçak oğlanlarıydı. Tehcile Cebrail'de polis sastavı Ermenilerle dövüşmüştü. Çok teessüf ki o dövrün hakimiyetinde duranlar hakimiyet değildi. Yani devleti, devletçiliği idare etme kuvvesi yoktu. Ne maddi cihetten ne de ki idare cihetten. Ama bu 44 günlük muharebe bir onu gösterdi ki başta Ali Başkomandan Cenab-ı Prezidentimiz olmak şartıyla halk bir yumruk kimi devlet deyip ayağa kalktı. Mesela bu idi galiba. 44 gün içinde torpaqlar işğaldan azad olundu. Düzdü şehit. Aydın meseledir ki şehitsiz vətən olabilmez. Mesela bu kardeş de Kenan Balasın bu torpaqların üstünde kurban verdi. Ben Beyləqan camiasına büyük etimadım var. Ben bu cemaatin mertliğini gördüm ondaki imanla Behrəmi götürende. Bir defa geri bakanda milleti mertliğini onda gördüm. Bütün kardeşli, analı, bacılı, hamı. Herkesin karşınızda baş eğilir. Allah razı olsun. Bir daha vətən sağ olsun. Şehitlerimizin yeri onsuz da mekanı cennetti. Tanrı onları melek yaratmıştı. Melek kimin de apardı. Ama biz bilmedik ki evimizde beslediğimiz evlatlar melekti. Bir vaxt olacak torpaqları azad edip 30 ilin həsretine son koyacaklar. Vətən sağ olsun. Bütün şehitlerin valideynleri karşısında, anaların karşısında baş eğdim. Analar, baş yüzü içirdim. Allah sizden razı olsun. Bizi görmadınız, benim təbiyyatımı kabul ediniz. Bugün bizle berabersiniz. Gelen ayaklarınız var olsun. Allah sizlere, Allah bizlere, Allah bütün şehit valideynlerine səbir versin. Her zaman başımız uca elədilər. Mekanları cennet olsun inşallah. Amin. اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ومن رحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد